Əlil arabasında qılıncı oynatma federasiyasının nümayəndələri Zaqatala rayonunda bir qrup qazi ilə görüş keçirir. Federasiyanın təşkilatçılığı ilə yaşadıkları ünvanda qazilərlə görüşən nümayəndələr onların çətinlikləri ilə maraqlanıb əməliyyat və müalicələrinin gedişatı və digər məsələləri müzakirə ediblər. Qazilərin həm də psixoloji çətinliklərinin aradan qaldırılması, onların cəmiyyətdə daha fəal inteqrasiyası üçün psixoloq xidmətinin təklif olunması ilə yanaşı qılıncı oynatma idmanına cəlb edilməsi istiqamətində söhbətlər aparılıb. 44 günlük vətən müharibəsinin qazisiyəm. Xocavənd düşüş istiqamətində gedən döyüşlərdə yaralandım. Şükür Allah, indi vəziyyətim yaxşıdır əvvəlkilərə baxanda. Sağ olsunlar, gəliblər, maraqlanıblar. Su qovuşan ərazisində götürdükdən sonra yuxarı yüksəkliklərdə yaralandım. 4 dəfə də əməliyyat olmuşam. Şükür Allah, indi hər hansı bir sıxıntımız hələ ki yoxdur. Artıq bölgələrə üst tutmuşuq ki, bölgələrdəki qazilərimizlə görüşək, onlara sosial-psixoloji, hüquqi yardım göstərək. Əlbəttə ki, onları təkrar olaraq ictimaiyyətə qazandırmaq lazımdır. Qazandırmağın da yolu onların paralimpiya hərəkatına cəlb etməkdir. Əlbəttə ki, dayaq hərəkət sistemində problemi olanları biz əllər arasında qılınca idmanına, digərləri isə başqa idman növlərinə yönəldirik.